Arif. Mən gəlin paltarında evdən çıxmalıyım. Olmasa bilirsən də nə olacaq? Bir nəfər də qeyri-rəsmi eşq yaxşıyırdım. Və bu eşqdən də hamilə qaldı. İndi məcburam ki, bir toy eləyəm. Bu toy eləməyə də sən mənə kömək eləməlisən. Nə, mən evlənim onun. Bur başıma daş düşən canım, bu nə danışır? Sən məni boşamışsan ki, elçiliyə gedirsən. Nədir? Xoşuma gəlmədi. Bunlar elçiliyə gedirlər. Bilirlər nədən danışmaq lazımdır. Deyilə dur görüm. Nişan bizdə, nişangah sizdə, tüfək bizdə, patron sizdə. Uy, siz Allah qardaş bağışlayın. Ne deyim, sən həyatlı adamlar. Üzür istəyirəm, siz Allah bağışlayın, bir abur oldu. Köməkliyim! Kişi döyüsünüz mü? Köməkliyim. Kişi deyə də durun, durun da. Toy tələsi. Əziyə qız qıza. Oğlan qıza, qız qıza. Oğlan qızsa eybi yox. Vay bu günə şey qız qıza. Deyəsən, həci tapdı sana. Toy tələsi. Tezliklə kinoteatrlarda.